istedad ilahi nurundan bir zərrəcikdir. Bu zərrəciklə şərəfləndirilən insanlar özlərində qeyri-adi zəkanı, parlaq intellekti və bununla yanaşı incə yumuru, sadəliyi ehtiva edirlər. Bu zərrəcikdən bir ömür boyu alışıb yanırlar və ürəklərinin alovu ilə digərlərinin də həyatını işıqlandırırlar. Bu fikirlər dahi bəstəkar Qara Qarayevə aiddir. Qara Qarayev yeni dövrdə Azərbaycan musiqisini yeni mərhələyə qaldırmış və Qara Qarayev və onun yetişdirmələri Azərbaycan musiqimizi dünya miqyasında çox belə tanıtdı bunlar. Hər dərs bir imtihan idi. Yani biz o dərsə elə gedirik ki, sanki bir bayramdır bizim üçün. Qarayev ümumiyyətlə həmişə döyüşkən insan olub, həmişə o qarşısına qoyduğu məqsədlərə doğru inamla addımlayıb, geriyə heç vaxt çəkilməyib. Qara müəllim daha çox və daha böyük əsərlər yaza bilərdi. Əgər onun birinci demək ictimai işinə biraz nisbətən az fikir versəydi və müəllim işinə bəlkə də biraz az fikir versəydi. Qara Qarayev mənsub olduğu nəsildə özünü musiqi sənətinə həsr eləmiş ilk simadır. Onun atası Əbülfəz Qarayev Azərbaycanın tanınmış pediatrı, tibb elmləri doktoru, professor. Anası Sona xanım Axundova hər tərəfli təhsil almış, poeziya və musiqiyə həvəs göstərən istedadlı Azərbaycan xanımlarından idi. Valideynləri onun həkim olacağını düşünsələr də, hər tərəfli inkişafı üçün musiqi məktəbinə qoyurlar. Elə balaca Qaranı musiqi aləminə aparan yol buradan başlanır. Azərbaycan Dövlət Konservatoriyası yanında musiqi məktəbini bitirdikdən sonra o musiqi texnikumunda təhsil alır. Sona xanım, Akazı Sıqır sənin yaxşı kompozitor oğlun da var ki. Deyirəm, o Üzeyir bəy, yəni belə ola bilər. Yox, olacaq, bu kompozitor olar. Məlumdur ki, Qara Qarayev 1946-cı ildə Moskva konservatoriyasında Dmitri Şostakoviçin sinfini bitirmişdi. Lakin bundan əvvəl o dahi Üzeyir Hacıbəylinin mənəvi estetik məktəbini mənimsəmiş və Üzeyir bəy ona Azərbaycan musiqisinin əsaslarından dərs demişdi. Bu öz yerində, məsələ isə yəqin ki, ondadır ki, Qara Qarayev də bizim digər bəstəkarlarımız kimi Üzeyir Hacıbəyli məktəbindən bəhrələndikdən sonra dünya musiqi xəzinəsinə daxil olmuşdu. Buna görə də Qara Qarayev nə qədər novator və böyük bəşəri sənətkardırsa, bir o qədər də böyük milli sənətkar Azərbaycan bəstəkarıdır. Qarayevin xoşbaxtlığı ondadır ki, o klassik sənətkar kimi tanındığına şahid olmuşdur. Bəzən fikirləşirəm ki, Qarayevin fenomeni nədədir? Məncə ilk növbədə Allah vergisi olan bəstəkarlıq istedadındadır. Hətta deyə bilərdim ki, Qarayevin ilk əsərlərindən, yəni fortepiano piyeslərindən tutmuş, mahnı və romanslardan tutmuş iri həcmli xor əsərlərinə qədər, operasından tutmuş baletlərə qədər, kamera instrumental əsərlərinə tutmuş iri həcmli simfonik əsərlərə qədər, dram tamaşalarına, kino musiqisinə yazılmış musiqidən tutmuş son illərdə yazdığı əsərlərə qədər Qarayev, yəni ki, öz novatorluğunu, öz yeniliyini göstərmiş bir bəstəkar. Onun çox gözəl bir belə sitatı var, yəni o belə deyir, insanlar da gəmilər kimidir. Bəzi gəmilər deyir, arxeyn bir buxtada dayanıb öz səyahətlərini gözləyirlər. Başqa gəmilər isə həmişə tufanda öz yollarını okeanda, o böyük okeanda, nəhəng okeanda tapmaq istəyirlər. Və bu insanlar mənə daha yaxındır. Və o özü də belə bir gəmi idi ki, həmişə tufan, həmişə yenilik, həmişə belə kəşflər edən bir insan. Belə düşünürəm ki, onun yazdığı hər bir səhifə dünya musiqisinə bir töhfədir. Ona görə ki, onun heç bir dənə notu düşünülməmiş kağız üzərinə gəlmirdi. Hər şeyə görə çox məsuliyyət daşıyırdı və onun səviyyəsi, onun öz peşəsinə münasibəti bizim musiqinin həqiqətən də dünya musiqisinə bir töhfə olması üçün çox böyük zəmini. Qara Qarayev dünyavi dahi bəstəkardır. Onun əsərləri haqqında elə
saatlerle, günlerle danışmak olar. Hem de güzel müəllim olubdu. Təxminən 80'dan yuxarı tələbə 10 sinifin qarıbdı. Özü tək Azərbaycandan yox. Geçmiş SSR məkanının bir çox yerindən onun tələbələr olubdu. İctimai xadim olubdu. Biz ki, Ali Sovetin, Ali Şuranı demək çağırışlarını bir neçə çağırışda olubdu. Deputat olubdu. Alim olubdu. Bir neçə onun kitabı var, sonra hər bir məqaləsi, hər bir çıxışı, hər bir bəstəkarlara müraciəti, onun qurultaylarda çıxışları bizim üçün dedik ki, örnəkdir. Qara Qarayev ilk əsərləri ilə musiqi ictimaiyyətinin diqqətini çəkdi. Mövzu baxımından və üslubca bir-birindən fərqlənən Carskaya Selo heykəli fortepiano piyesi və milli koloriti ilə seçilən Könül nəğməsi kantatası bəstəkarın yaradıcılıq axtarışları haqqında aydın təsəvvür yaradır. Bu əsərlərdə hələ ümumbəşəri və milli ənənələr bir araya gətirilmir, amma böyük Üzeyrin Azərbaycan musiqisini çağdaş dünya musiqisi mədəniyyətinin inkişafı yoluna çıxarmaq sayəsində başladığı işin davam etdirilməsi məqsədinə çevrilir. Qara Qarayev də, yəni ki, öz istedadını elə gənclik illərində, öz ilk əsərlərində göstərmişdi. Belə ki, onun Leyli Məcnun simfonik poeması, Yeddi Gözəl İldırımlı Yollarla baletləri artıq onu hər gənc yaşlarından tüm xalqa və dünyada tanıtmışdır. Kritik dövr olub. Bir dəfə Moskva konservatoriyasını bitirib Bakıya qayıdandan sonra müəllimlik fəaliyyətinə başladı. Bəstəkarlıqdan dərs deyirdi və onun çox belə təlatümlü məktubu var Şostakoviçə ki, mən sənətdə özümü elə bil itirmişəm. Bilmirəm neyim. İnsanlar da elə bil məni başa düşmürlər. Yəqin ki, mən bu vəziyyətdən çıxa bilməsəm, gələcək taliyim barədə, öz sənətim barədə ciddi düşünməli olacam. Şostakoviç isə ona məsləhət bildi ki, kvartet yazsın. Bir sayılı kvarteti itirilmişdi, iki sayılı kvarteti 47-ci ildə yazır. 60-cı illər Azərbaycanda, bütün Sovet İttifaqında bilirsiniz, belə informasiya bolluğu birdən yaşandı. 2-3 ildə Azərbaycanda, bizim Azərbaycan Dövlət Konservatoriyasında nələr-nələr oldu. Bu notaları biz gətirdik, bizi göndərdilər Varşava deməli, müasir festivalına, orada Qara Qarayev özü çıxış etdi, orada bir Şostakoviçin 15-ci simfoniyasına qulaq asdı. Sanki bu 2-3 ildə biz elə bol informasiya aldıq, yeni tamamilə. Ki, artıq bu, necə deyək, qazanın qapağını da qapada bilmədilər. Artıq bu informasiya yayıldı. Və deməli, Sovet İttifaqında Qara Qarayev və Radion Şidrin iki bəstəkar çox tanınmış, artıq Lenin mükafatı laureatları, dövlət Stalin mükafatı laureatları olan iki bəstəkar birdən dodikafon sisteminə müraciət etdilər və bu da çox böyük belə mühazirələrə. Hətta Moskvada özəlliklə buna görə plenum çağırıldı ki, bunu müzakirə etməyə. Deməli, Radion Şidrin 3-cü fortepiano konserti və Qara Qarayevin 3-cü simfoniyası. Bax, bunlar müzakirə. Atec i mama, oni uçilis v şkole v odnom klasi. S pervogo klasa oni uçilis mesti. Это, если я не ошибаюсь, третья школа. Потом они вместе учились на рабфаке, музыкальном факультете. Очень рано поженились. Им было, по-моему, по 17 лет или даже по 16 лет.
Жили они на Физули 47. Это сейчас улица Низами. Вот. Там было 3 комнаты, там дедушка, бабушка, отец, младший брат Мерсель, и вот жили они там. Потом они уехали учиться в Москву вместе. Мама же тоже пианистка, она училась у профессора Игумнова, она хорошо играла, но не закончила консерваторию, потому что должен был появиться я. Когда война, у отца было -7 зрения, он даже не состоял на учете в военкомате, у него был такой билет. Вот. И они вернулись. Qarayev öz yaradıcılığı ilə bir sıra ilkilərə imza atdı. O əsərləri dünya səhnələrində ifa olunan və beynəlxalq aləmdə tanınan ilk Azərbaycan bəstəkarıdır. Birinci simfoniyası ilə Azərbaycanda simfoniya janrının təməlini qoyaraq musiqinin bütün janrlarında əsərlər yaratdı. Bunların sırasında operaları, baletləri, simfoniyaları, oratoriyaları, kantataları, kamera instrumental əsərləri, fortepiano preludları, mahnı və romansları, kinofilm və teatr tamaşalarına yazılan musiqiləri var. Onun hər bir musiqisinin ilkin səslənişi musiqi aləmində bir hadisəyə çevrilərək musiqimizdə əsaslı dönüş yaratdı. Qarayevi fərqləndirən cəhət başqalarından odur ki, onun xüsusi olaraq belə yaradıcılıq pozisiyonu vardı, yaradıcılıq prinsipi vardı. Bu ilk öncə onun xalq musiqisinə olan münasibətində görünür. Məsələn, Qarayevin tədqiqatçıları, musiqişünaslar ki, onun yaradıcılığına məşğul olublar, həmişə qeyd edirlər ki, Qarayevin özünə məxsus şəkildə folklorun istifadə prinsipi var. Bu da onun yaradıcılığında folklor çox nazik tellərlə, demək ki, bu hiss olunur. Bu çox önəmlidir və bu prinsip onun bütün əsərlərində özünü göstərməkdədir. Yaşından artıq o daxilində şərqi də, qərbi də bir duyub. 12 yaşında olarkən artıq Şostakoviçi, Prokofiyevi, Bartakı tanıyırdı, bəyənirdi və yenə də etiraf edir ki, yay günləri bağa keçəndə Abşeronda oxunan folklor nümunələri də onun çox böyük diqqətinə səbəb olurdu və bir məsələni də vurgulayır həmişə ki, yaddan çıxartmayın, mən bəstəkarlıq dərslərinə, ümumiyyətlə təhsilə Bakıda başlamışam, Zeyir bəyin himayəsi altında, sonradan Moskvada, Şostakoviçin sinifində oxumuşam və elə bil iki ananın evladıyam. Вот вернулись в Баку, отец преподавал в консерватории, я помню, мы приехали, жили вот Красноармейская 21, теперь это самый Дворгун 21. И когда Золя родилась, сестра, кстати, значит, это я тоже хорошо помню, Узербек дал свою машину. И папа поехал, и я тоже, поехали в родильный дом, маму взяли, эта машина была Узербека. Да. Я даже помню, красные, белые, полосатые чехлы были. Вот так вот это было. Səməd Vurğun küçəsindəki 2 otaqlı kommunal evin 1 otağı kabinetə çevrilir. O biri otaq dolablar vasitəsilə 2 yerə bölünür ki, uşaqlar dərs hazırlaya bilsin. Onlara məlum idi ki, sübh tezdən günorta 2-yəcən və axşam saat 5-dən gecə yarısına dək kabinetdən gələn musiqi səsləri atalarının gündəlik iş rejimi ilə bağlıdır. Əsərin təhvil verilmə vaxtı yaxınlaşdıqca evdə telefonlar kəsilir, hamı barmağının ucunda gəzirdi. Ata işləyir və salam. 1951-ci il Pirşağı,
Gölgədə 40 dərəcə isti. Yaş döşəkağına bürünmüş Qara Qarayev alətin arxasında oturub İldırımlı Yollarlanın partiturasını işləyir. Sutkada 8-10 saat ərzində not göçürən köməkçi bəstəkarın ardınca çatdırmır. Axı o sutkada 14-16 saat sürətlə işləyir. Musiqinin doğulma prosesi onun üçün çox vacib məsələ idi. Qara Qarayev o qədər sadə, o qədər səmimi, o qədər təmiz insanı idi ki, bilirsiniz, onunla bir dəfə söhbət edən insan sanki onun belə tilsiminə düşürdü. Mənim atam bir dəfə o Qara Qarayevlə söhbət elə, deyirsən, artıq elə Qara Qarayev haqqında söhbət edirdi. Mənə bir dəfə dedi ki, sən dahi insanla tamasdasan. Hər dəfə dərsdən gələndən sonra otur, o dərs haqqında yaz. Nə dedi? Necə dərs keçdi? Mən də buna riayət etdim və mən çox sevinirəm ki, doğrudan da çox gözəl tövsiyə idi. Və bu tövsiyələr üzərində, deməli o gündəlik üzərində mən sonra bu kitabı yazdım, əsəyə gətirdim. Hər yaradıcı nə vaxt maraqlı olur başqası üçün? Öz milli kökündə mükəmməl dayananda, öz milli mənsubiyyətini, öz milli sənətini inkişaf elətdirəndə. Yenə də onun öz fikirləri ilə desək, o həmişə bizə deyirdi ki, siz fransız musiqisini gedib yaşatmayacaqsınız. Fransız da gəlib sizin musiqidə heç bir iş görə bilməyəcək. Çalışın, sizin öz klassikləriniz var. Üzeyir bəy nəzərdə tuturdu. Neoklassik adısa sizin cərəyanınız, bu günləri marağınız, öz klassiklərinizə müraciət edin. Bax, bu dünyavilik məhz onun bütün sistemlərə açıq olması, bütün texnologiyalardan ilk olaraq bəlkə də Sovet dönəmində, Sovet İttifaqında xəbərdar olması, hələ heç tərcümə olunmamış kitabları tərcümə edib o texnikalarla məşğul olurdu. Он очень радовался, афиши в городе были, семь красавиц, семь красавиц. Он очень радовался, гордился, потому что он до последних лет говорил отцу, что слушай, брось эту музыку, я тебе хорошую специальность дам, пойдешь врачом будешь, инженером, музыку. Это несерьезно. А уже когда увидел эти афиши, уже он бабушке сказал, что Сона, наверное, из него все-таки что-нибудь получится. Давай оставим его в покое, пусть останется своей музыкой. Потом «Семь красавиц» поставили в Ленинграде. Я помню, то ли в журнале «Советская музыка», то ли в каком-то газете, в периодическом издании была карточка, значит, и было написано, не карточка, а рисунок такой шутливый, 14 красавиц. Ленинград с одной стороны, с другой стороны Баку. И отец был вот так вот повернут к Ленинграду, и все обижались, почему не сюда повернулся, а то к Ленинграду повернул. Ну, в шутку, вот так вот. 9 лет было мне. Ну, я уже хорошо, конечно, все помню. Гамар Ханум танцевала, молодая Викилова танцевала. Qaray böyük sənətkar, mütəfəkkir olmaqla yanaşı, həm də böyük pedaqoq idi. Onun yetişdirdiyi Azərbaycan bəstəkarlarının səciyyəvi xüsusiyyətlərindən biri milliliyin və bəşəriliyin dialektik vəhdətidir. Hərgah bugün Arif Məlikovun, Musa Mirzəyevin, Fərəc Qarayevin, Firəngiz Əlizadənin və başqalarının əsərləri doğma xalqın məhəbbəti ilə bərabər digər xalqların da marağını və məhəbbətini qazanırsa, onların simfonik əsərləri müxtəlif ölkələrdə səslənirsə, baletləri müxtəlif teatr səhnələrində tamaşaya qoyulursa, müasir Azərbaycan musiqisinin bugünkü uğurlarında heç şübhəsiz Qara Qarayevin böyük payı var. Mən fəxr edirəm ki, mən Qara Qarayevin tələbəsi olmuşam və kronoloji əgər biz götürsək, demək sonuncu tələbələrindən biri olmuşam, mən sonuncu tələbəsi olmuşam. 80-ci ildə mən Qarayevin sinifini bitirmişəm. Bir dəfə onun
demek evin yanından geçen de özü çağırdı ki cavana zəng gözləyirəm. Notla geldim ve ilk demek bəstələdiyi məsələlərdən biri violin ve fortepiano için sanat adamı Qara müəllimə onu da göstərdim. Çox sadə məni qarşıladı. Söhbət elədik bir balaca sonra əsəri göstərdim. Və əsərə qulaqdı və dedi ki, səni yəqin ki birinci maraqlandıran məsələ odur ki, sən yəni bəstəkarlığa yələnməyi davam etməlisən, yoxsa yox. Əsas odur. Mən sənə minniklə deyirəm ki, olacaqsan bəstəkarsan. Dərslərə çox mükəmməl hazırlaşırdım. Belə olurdu ki, həftədə 3 dəfə dərsimiz olurdu Qara müəllimə. 3-cü dəfəsi bazar günləri onun evində olurdu. Və mən çatdırmırdım, hər not üzərində o qədər məhsul işləyirdim ki, çatdıra bilmirdim, dərsdən dərsə onları köçürdüm. Və ilk ağlıma gələn yapışqandan istifadə etmək və hansı akordu yaxud hansı xanəni dəyişirəmsə, başqa bir varaqda onları yazaraq, həmən ölçüdə kəsib, deməli, yapışdırırdım xanənin üstünə. Gülünc vəziyyətə düşürdü mənim dərslərim əlbəttə və sinifdə Qalib Məmmədov çox səliqəli bir tələbə idi. O bir gün mənə dedi ki, o Qara Qarayevin belə şeylərdən xoşu gəlmir, o səni bir gün yaman danlayacaq. Mən isə ümumiyyətlə oxuduğum dövr ərzində bir dəfə də olsun Qarayev tərəfindən danlanmamışam. Mənə qədər pis təsir elədi. Yumağa döndüm və gözlədim ki, nə deyəcək görəsən Qara müəllim. O qədər həssas insan idi Qarayev. Dərsin zamanı elə həmən gün, bu söhbət olan gün mənə dedi ki, bir məsləhətim var sənə. Sən yapışqandan istifadə eləyəndə xanəni tam bağlama. Yalnız üst tərəfdən balaca zolaq çək və xanənin üstünə əlavə elə yazdıqlar o. Bəlkə köhnə yazdığın təzədən yaxşıdır, açıb baxmağa imkanın olsun. O qədər xoşbaxt oldum mən bu söhbətlərdən sonra, bu mənim üsulumun təntənəsi idi. 76-cı ildə mən birdən Bəstəkarlar İttifaqından belə bir məktub aldım ki, siz deməli Rossininin yubileyinə Pezaro şəhərinə deməli göndərilirsiniz və orada öz sanatınız və bir neçə Azərbaycan bəstəkarın əsərlərini ifa edəcəksiniz. Qara Qarayev Moskvadan gedir dedi, biz də Moskvadan deməli Romaya uçduq və Pezaroda hamımız görüşdük. Orada Pestalozzi çox tanınmış musiqi şünas açdı simpozyumu və dedi ki, bilirsiniz, İtaliyada biraz belə rəy yaranıb ki, Sovet İttifaqına heç kim sərbəst deyil, heç kim musiqi yaza bilmir, artıq hər şey kommunist deməli nəzarətindədir. Amma bugün biz bunların hamısını inkar edəcəyik. Qara Qarayev başladı da. Birinci o danışdı ki, bizdə həmişə sərbəstlik olub, ona görə ki, bizim köklərimiz o qədər zəngindir. Elə onları istifadə etsək, bizə demək olar ki, heç bir sərbəstlik artıq lazım deyil. Amma buna baxmayaraq, mən öz sinifimda, öz tələbələrimə dünyada hansı hadisələr baş verirsə musiqi dünyasında, mən onlara, bu mənim vəzifəmdir, mütləq onlara açıqlamalıyam. Və dedi, bugün də Frəngiz Əlizadə, mənim tələbəm, sizin qarşınızda deməli öz sanatasını ifa edəcək. Və mən bu əsəri ifa edəndə yəni salonda bilirsiniz belə sanki insanlar qulaqlarına inanmırdılar. Nəyə mən çox heyfsilənirəm deyə qədər mən onda özümdə cürət tapıb, cəsarət tapıb xahiş eləyə bilmədim ki, onlar sizlə şəklimizi çəkdirək. Onu deyə bilmədim. İndiyə qədər də o məni belə biraz dərdim, heyfsilənirəm deyə qədər. İş belə gətirdi ki, bu mənim ad günümdə oldu. Səhər Qara Qarayevlə biz yenə də simpozyumun növbəti iclasına gələndə dedi ki, nədir sən günləri belə gülürsən, çox gözəl. Dedim ki, günləri mənim ad günümdür. Aa, nə gözəl, məni təbrik etdi. Heç vaxt biz, yəni böyüklərə o qədər böyük bizim belə dəyənirdi, onlara bir, bilmirəm, bir ilahi bir güc kimi biz ona. Və mən dedim, siz icazə versəniz bizim fotomuz bugün mənim ad günümdür. Bir
ən böyük hədiyə olar mənə. Dedi, buyur, buyur və o foto belə qaldı. Sağlığında dahi adlandırılmaq tək-tük adamlara nəsib olur. Deyilənə görə Qara Qarayev və Nazim Hikmət mühüm bir tədbirdə iştirak eləmək üçün konsert salonuna daxil olur. Qapıda Qara Qarayev Nazim Hikmətə, buyurun Nazim Əfəndi deyir. Nazim Hikmət isə cavabında, xeyr, öncə siz buyurmalısınız deyə israr eləyir. Qara Qarayev Nazim Hikmətə şəxsiyyətini və şairdən 16 yaş kiçik olmasını nəzərə alaraq, Nazim Əfəndi xahiş eləyirəm, siz böyüksünüz, deyir. Lakin Nazim Hikmət cavabında, öncə dahilər, sonra böyüklər deyərək Qarayevi qucaqlayır və ona yol verir. Xoşbaxtım ki, onu görmüşəm, onun nitqlərini eşitmişəm plenumlarda, ondan sonra qurultaylarda. Ondan sonra onun dərsində oturmuşam. Biz o zaman konservatoriyada 60-cı illərdə daxil olanda bizə icazə verirdilər ki, biz bəstəkarlarla bərabər siniflərdə oturaq və onun yaradıcılıq prinsiplərini mən eşitmişəm, görmüşəm ki, nəcərinə o dərs keçirilir. Ondan sonra, təbii ki, onun əsərlərinin premyerasında çox olmuşam, Yeddi Gözəl, İldirimli Yollarla. Razqavar paşol o Tropoyu Groma. И Тропою Грома в 58 году, в декабре, был поставлен в Кировском театре, это Мариинский театр. С большим успехом прошел спектакль, на спектакле был Назым Хикмет. У отца с Назым связывали очень хорошие отношения, они, я не могу сказать, были близкими друзьями. Но когда Назым приезжал в Баку, всегда они общались. Вот когда мы жили на Буйнакской 8, хорошая была квартира очень, но она была на 5 этаже. А Назым приехал в Баку после инфаркта, и, значит, ну, пригласили его к нам. Он сел на стул, вот на такое кресло, и с одной стороны Мирсаль Караев, потом брат, с другой стороны Кемель Алиев, наш вот тот сосед, они взяли и на стул, и его подняли на 5 этаж, на Зухмеда, да, вот так это было. Qara Qarayevin novatorluğu, istedadının miqyası keçmiş SSR-də ümumittifaq səviyyəsində müqavimətə, qısqancılığa səbəb olurdu. Hətta vaxtı ilə bizim milli musiqimizi Qara Qarayevə qarşı qoymaq cəhdləri də var idi. Lakin bu cəhdlər nadan və cahil fikirlərdən o tərəfə keçə bilmədi. Ən başlıcası, həmin nadan və cahil fikirlərin qarşısındakı keçilməz səddi elə Qara Qarayev yaradıcılığının özü çəkdi. Öndə gedənin zərbə almağı təbii bir şeydir. Qarayev isə həmişə öndə gedən idi. Şedrin məhtəl qalırdı ki, o qədər titullara, o qədər mükafatlara yiyələnmiş Qarayev və haqlı olaraq bunları almışdı. Yəqin ki, rahat həyat sürə bilərdi. Amma o müəllim idi. Üstəlik, həmişə nəbzi tutan müəllim idi. Dünyanın nəbzini tutmuşdu, istər ədəbiyyat, istər incəsənət, istər müxtəlif elmlər. Hətta bəzən o elə bir məsələlər haqqında danışırdı bizə ki, bir elmi tədqiqat institutunu görə bilmədiyi işi bəlkə də Qarayev tək başına görürdü. Kutatakafoniya sistemi ilə bağlı olan Qarayev özü alman dilindən böyük bir təlim kitabını tərcümə edir ki, da kafon sisteminə yiyələnə bilsin. Üçüncü simfoniyası ətrafında 60-cı illərdə necə mübahisələr oldu bəsnə Moskvada, plenumda, Sovet bəstəkarı necə dodekafon sistemindən istifadə bəli oldu, incitdilər və hətta deməli, Lenin mükafatına onun üçüncü simfoniyası təqdim olmuşdu. Rədd etdilər və ildırımlı yollarla aparteydə həsr olunmuş baletə görə verdilər. Üçüncü simfoniya Qara Qarayev o qədər klassik, o qədər gözəl əsərdir ki, yəni onun, necə deyirlər, estetik baxımdan o qədər gözəl, tamam bir əsərdir ki, ona heç kim heç bir şey deyə bilməzdi. Təkcə o texnikaya görə onu
başladılar deməli müzakirə, tənqid etməyə də qorxurdular. Başa düşürdülər ki, çox gözəl əsərdir. Yəni, nə üçün o folklora müraciət etməyib dodekafon sisteminə? Композитор всегда идет немножко впереди, нежели основная масса. Он больше знает, он более композитор, всегда более талантлив. Он всегда идет впереди, и не всегда те, кто идут за ним, понимают его. 34 yaşlı Qarayev, 7 gözəl baletinin müəllifi, özü söylüyor ki, öz sözüyle desek, 7 gözəli döyürdüler. Amma indi düşünün, mən sizə bir misal çəkin. 7 gözəl baletində elə sizin hamınıza məlum olan varisi götürək. Bugün etiraf edirlərsə çahargahdır, bu azdır. Bu çahargahın içində elə hətif satmalar var o lirik səhifələrdə. Seyyahın manənd mühalif şöbəsinə. İkinci dəfə Seyyaha yenə sapır, yenə qayıdır çahargaha. Bunu milli bəstəkar ancaq eləyə bilər. Bunu heç bir qərb bəstəkarı eləyə bilməz. Necə anı milli deyil? Bir həqiqət də var ki, o nadan cəhdlər, süni yaradılan dedikodular həssas və emosional insan kimi Qarayevə mənən təsirsiz ötüşmürdü. Bəlkə də elə bu təsirin nəticəsi idi ki, 1953-cü ildən Azərbaycan Bəstəkarlar İttifaqına rəhbərliyə eləyən Qarayev 1981-ci ildə sədr vəzifəsindən istifa vermək üçün ərizə yazdı və bu vaxt ona mənəvi dayaq Ulu Öndər Heydər Əliyev oldu. У него было желание преподавать в Московской консерватории. Но там был завкафедры, который не хотел его брать. Сначала был Баласанян, потом был Лемон. Ни тот, ни другой не хотели его брать в консерваторию. Конкуренция какая-то. Он педагог был очень мощный. Учил он очень хорошо. Вот. И когда потом поменялся, нет, Тихон Николаевич Хренников, председатель Союза композиторов СССР, потом позвонил отцу и сказал, Харик, я договорился в консерваторию, говорит, теперь я не хочу. Bir cəhəti də qeyd eləmək istəyirəm ki, Qara müəllim cavan yaşlarında dövlət Lenin mükafatı almışdı. Ən böyük fəxri adlar daşıyırdı. SSR Ali Sovetinin deputatı idi, akademik idi. Lakin bütün bunlarla yanaşı, yenə də onun ən yüksək adı ilə özünün adı idi. Sadəcə Qara Qarayev. Və bugün də belədir. Qarayev həm də gözəl musiqi şünası ola bilərdi. Hətta onun musiqi haqqında fikirləri, məqalələri, bəstəkarlar haqqında bəzi düşüncələri o qədər dərin, o qədər yəni ki, indiki kimi, indiyə qədər də aktualdır ki, biz həmişə onun fikirlərini öyrənirik və biz onun fikirlərinə əsaslanırıq öz işlərimizdə. Qara Qarayev bizim təkcə müəllimimiz deyildi. Sanki bizim belə mənəvi atamıza çevrilmişdi. Ona görə ki, həmişə yeni əsər yazanda mən ona zəng edirdim. Burada olsa mütləq gedirdim evində, ona ifa edirdim o əsəri. Uzun zaman deməli, yaradıcılığı ilə məşğul olan Qarayev Lyudmila Vladimirovna bir gün onun evinə gəlib görür ki, muğam
lablarını seriya texnikası ilə bağlamaq istəyib. Nə qədər onun rayalının üstündə yazılmış kağızlar olub. Yəni, bu adam daim axtarışda olan insan idi. Və həmişə deyib ki, dərin qatlara gedin. Üzdə olanı, yüngül yolu seçməyin. Həmişə də zərbə, ağır yolu seçəndə. Qara Qarayev estetik mənada böyük sovet bəstəkarı yox, böyük bəşəri bəstəkarı idi. 20-ci əsrdə yaşayıb yaratmış dünya miqyaslı böyük sənətkarlardan idi. O bir şəxsiyyət olaraq fəlsəfi mənada zaman məhfumuna sığmırdı. O yaradıcılığında olduğu kimi həyatda da filosof idi. Psixoloji sarsıntılar keçirirdi, həyatın, yaşayışın mənasını axtarırdı. Bəstəkar yaratdıqlarını anlaya biləcək həmfikirlər tapmaq ümidi ilə Moskva və Leningrad teatrlarında tamaşaya qoyulan əsərlərini görmək arzusu ilə qabaqçıl teatr və kino rejissorları ilə ünsiyyət naminə vətəndən uzaqlarda yaşayıb yaratdı. Одновременно в четырех драматических театрах в Москве шли спектакли с его музыкой. Он продолжал преподавать в консерватории в Баку, отец. Потом он, чтобы даже формально не терять связь с Баку, когда же все были члены партии, он на партийном учете стоял в Союзе композиторов Азербайджана. Он не хотел в Москву. Он хотя бы что-то формально его еще связывало с Баку. Очень скучал по Баку. Город Баку. И где бы я ни был, в самых прекрасных местах, в самых прекрасных городах, в самых благоустроенных городах, где бы я ни находился, где бы я ни жил, никогда не прекращается какое-то чувство неразрывной связи вот с этой небогатой по своей природе землей. Это место тебя все время тянет. Это как какая-то струна в душе, немножко печальная, потому что ты от нее, от этих мест сейчас далек. Эта струна немножко печальная, она все время изменит. И это, я бы сказал, какая-то такая очень завуалированная и спрятанная в глубине души ностальгия. Ностальгия, которая никогда не прекращается. Qarayev rəsmi statusu ilə müdafiə edilən bir şəxs olsa da bəzən sadə bir insan kimi köməksiz olurdu. Bir vaxtlar dostluq etdiyi, çətinlikləri bölüşdüyü, peşəkar axtarışda biliyini əsirgəmədiyi insanlarla münasibətdə və bütün bunları sənətkar xəyanət kimi qəbul eləyirdi. Və bunlar bəzən daimi əsəb gərginliyinə çevrilirdi. Nəhayət, 40 yaşın ərəfəsində qazandığı ürək xəstəlikləri, stenokardiya, işemiya, sonra isə infarkt. Ona görə də saysız-hesabsız ideyalar, 3 baleti, 3 Leyli, Leyli və Geys, Hamlet, yalnız eskizlərdə qaldı. Годы уже, когда я в консерватории учился у него, он уже болел, уже болел, уже сердце, да. Я часто вот летом приезжал, и вместо того, чтобы дома, ходил к нему в больницу. Вот. И вот так вот постепенно, постепенно болел, и меньше писал, потому что болел, и болел, потому что меньше писал, все взаимосвязано. Вот. И вот в конце концов, я помню, что когда совсем у него было плохо, Гейдар Алиевич несколько раз звонил Чазову. Чазов был тогда главврач, если я не ошибаюсь. Он не был министром здравоохранения, он был главврач 4-го управления Лечкомиссии. И проверял, как все ли в порядке, нужно ли что-нибудь. Вот. Так что из республики внимание было всегда. Мы в Москве. Zəng edirdi, hər gün onun halını öyrənirdi və 13-də səhər yenə də zəng elədim. Sanki belə əlim belə titrirdi, hiss edirdim ki, nəsə olacaq. 13 may, biraz da 13 rəqəmi də sanki mənə onun gəlini dedi, всё кончено. И когда вот скончался отец, Гейдар Алиевич послал самолёт, ведь полетел самолёт туда, была сначала панихида в Московской консерватории в Большом зале. А потом прилетели 17 или 16, 17 мая прилетели в Баку, самолет, и вот 18 были похороны, и выступали все, и мне пришлось выступить, поблагодарил я всех, потому что действительно правительство Азербайджана и все, от кого хоть что-то зависело,
делали очень много, чтобы облегчить его последние, так сказать, часы. Ve çok mənə ağır təsir elədi Qara müəllimin getməyi həyatdan. Ve təxminən bir ilə yaxın keçmişdi, mən onun xatirəsinə əsər yazdım. Arqan üçün əsər, demək, Qara Qarayevin xatirəsinə postludiya. Və hər dəfə səslənəndə mən elə bil ki, fəxr hiss edirəm ki, mən müəllimin xatirəsinə onu demək həsr edirəm. Qarayevin vəfatından 13 il əvvəl 1969-cu ildə gündəliyində yazdığı bir fikri sizin diqqətinizə çatdırmaq istəyirəm. İnsanın həyatında ən ali an ölümdür. Həmin anda insan həyatda qalmışlardan yüksəklərə qalxmış bir nəhəng olur. Həyatla vidalaşarkən o dəyişir. Ölüm əzabları onu elə bir yüksəkliyə qaldırır ki, oradan dünyanın bütün işləri öz mənasını və əhəmiyyətini itirir. O, ölümlə təkbətək qalır. Onu həmişə qorxudan, eyni zamanda xoşbəxt və ya miskin həyatı boyu gözlədiyi möhtəşəm görüş baş verir. Əsl böyük o adamdır ki, həmin anda baş verənlərin mənasını dərk edərək ləyaqətlə ölümlə birləşir. Qara Qarayev 64 yaşında haqq dünyasına məhz bu cür köçdü. Ləyaqətli, məğrur, ucalıqda. Ali mərtəbələrdə dayanmış böyük bir insan kimi. Fani dünyada öz unikal missiyasını həyata keçirən böyük bir insan kimi. Mən düşünürəm ki, hansı auditoriya aparsanız Qarayev musiqisini, o ancaq başı çalığa gətirəcək. Elə bir şəxsiyyətdir ki, doğrudan da Üzeyir Rəcibəlidən sonra böyük bir bəstəkardır və çox sevindirici haldır ki, Azərbaycan bəstəkarları həm onun bəstəkarlıq prinsiplərini, həm pedagoji prinsiplərini, eləcə də təşkilatı prinsiplərini layiqincə davam etdirir. 60-cı, 70-ci illər doğrudan da bu, necə deyim, potsipleniyədə belə bir termin var, 60-cı illərdə yazıb yaradan insanlar. Bax, bu yazıb yaradan insanların ən zirvəsində bizim müəllimimiz Qara Qarayevdir. Keçən əsrin müəyyən dövründə Azərbaycanda dahilər püskürərək bütün sahələrdə gəldi meydana. Gənc nəsil fəxr eləməlidir ki, onun o cür dahiləri var. Keçmişini unudanın gələcəyi yox.